Həmasın İsrailə hücumu nəticəsində ölənlərin sayı 1300 nəfərə çatır. Bu barədə İsrail mətbuatı məlumat yayıb. Bildirilib ki, müharibə başlayandan bəri 3300 nəfər yaralanıb. Onlardan 28 nəfərin vəziyyəti çox ağır, 350 nəfərin vəziyyəti ağır olaraq qiymətləndirilir. Eyni zamanda 150 nəfərin Həmas tərəfindən girov götürüldüyü vurğulanıb. Bu arada Azərbaycanın İsraildəki səfirliyi növbəti dəfə bu ölkədəki Azərbaycan vətəndaşlarına çağırış edib. Müraciətdə oktyobrun 15-i saat 17:45-də Tel Aviv-Bakı istiqamətində olan uçuş üzrə biletlərin satışı elan edildiyi bildirilib.